Mənim kızım üzr istəyirəm, ailəlidir. Yoldaşı həbs olunubsa, qaynana yanındadır, qaynata yanındadır. İki qayın. Və deyir yanında deyil axı. Axtarmır. Qaynana deyir yanında deyir. Gedibsə onların əlinlə gedib. Təzi qalda düşübsə, niyə? Qaynana deyir ki, yox, qaynana da indi mənə deyir ki, yox o mənim yanımda deyil. Hardasa işləyir. Harda işləyir deyirəm. Yerində demir. Gəh deyirlər itkin düşüb, gəh deyirlər işləyir. Sən anasan, jel qızını bilmirsən. Polisə müraciət eləyəndə dedilər Bakının elə bir yeri var. Polisdə nədir sənin qızın? Polis nədir? Öncə polisə müraciət eləmişəm. Son məqamı Xoşqədəm xanıma müraciət eləyirəm. Bu gün hər bir şeyə hazıram. Qızım da gəlsin. Desin ana imtina eləyirəm. Nəvələrim də öyrənibdi. Gəlsin desin nənə sizdən imtina eləyirəm. Amma mən bu töhməti, bu minnəti üstümdən götürüm. Mən öz borcumu vermək istəyirəm. Nigar xanım, sizə böyük təşəkkür edirəm. Siz mənə yol göstərdiniz. Siz məni bu insanlarla caladınız. Dediniz öncə qızınız, sonra Aysel. Bəli, dedim əvvəlinizi axtarın. Doğru. Mən bu gün o söhbətə son qoymaq istəyirəm. Öncə qızım gəlsin, tapılsın. Bəli, qızını tapılsın. Sonra Aysel gəlsin, Zeynəb gəlsin. Mən nəyə görə nəvələrimdən məhrum olmalıyam? Neçə illər doyduyuz? Zeynəb deyir ki, mən anamı anlayandan heç özümü görmürəm, neçə yaşım. Yox, Zeynəb də yaxşı öyrənilibdir. Zeynəb düz demir. Bakıya hamısı bir yerdə gəlib, Xoşqədəm xanım. Hardan gəlib Bakıya? Gəncədən. Oğlu həbs olanda Qudamdan gedir söhbət. Hamısı köçüb Gəncədə verdiyim hər bir şeyi sataraq gəliblər Gəncəyə, Sumqayıta yerləşiblər. Amma yenə də deyirəm, qızım bir dənə mənlə qalırdı, uşaqlar da mənlə idi. Mənə yazdı ki, mən rayona getmişdim. Ana, bizi gəldi, qaynanam yığdı, apardı, biz gedirik Bakıda yaşamağa. Sumqayıta yaşayacaq, çünki yoldaşım həbs olunub, tez-tez orada görüş alacaq. Söhbət də belə oldu. Bir ildən sonra... Onlar boşanmışdılar məvvəlcə. Xeyr, boşanma söhbəti yoxdur. Bunlar rəsmi nikahdadır hələ. Rəsmi nikahdadır. Onlar həbsxanada, qız ortada yoxdur. Ağayeva Könül Azər qızı. Diqqətlə şəkilə baxın, əziz tamaşaçılar. Tanıyan bilən varsa şəkili efirə verək. Bizimlə əlaqə saxlayın. Və ya Könül, əgər mənə baxırsansa, söhbət sənin iki qız övladından gedir. Biri sığınacaqda, biri nənə yanında. Lütfən bizimlə əlaqə saxla. Anonimlik də qorunur, könüllə bağlı. Bugün iki qız övladının taleyi həll olunur.